Yani bu anttan sonra da... Yok, şiir söhbəti yox. Aa, video. Video, o mənim haqqımda olan o yanlış məlumat. Efirə verilən yanlış məlumat. Mən səndən qorxurdum o söz deməyə. Hansı sözü deməyə? Yəni bu sözü deməyə, ant verməyə sənə qorxurdum ki, ant içirdi. Yoxsa mənə niyə qorxmadı? Kim kimlə niyə qorxmadı? İnsan özünü göstərməlidir ki, mən eləmədiyim şeyi, mənim boynuma yıxan adamı... Çıxar telefonum, qoy qabağıma bu dəqiqə. Sən də belə real qızsansa, mən də ona həmin adamı bilim kimdir. Bu dəqiqə mən onu qoşumcanlıyam ki, ay insan. Yox, ehtiyac yoxdur. Yox, bax qulaq as da. O mənim üçün yox, bir dənə qulaq as. Əgər sənə məndən kimsə bax, Pərvin. Söz deyər, mən o insana özüm sözümü deyərəm. Bax, mən burdan o sözü insana deyirəm. Mən deyə bilərəm. Sən demədiyin şeyi mən deyəcəm. O insanın kim olduğunu sən şərəfsizsən ki, sən bilmirəmsən kimsən. İş adamı da ola bilərsən. Biznesmen də ola bilərsən. Məmur da ola bilərsən, dövlət xidmətində ola bilərsən. Sən bilmirsən mən kiməm. Mənim ətrafım kimdir. Bax, sənə buradan bir dənə kəlmə deyəcəm. Mənim arxamca qara yaxma qayaxan, hər hansı bir şərəfsizlər, içinizi açacam, qayıtlarınızı çıxardacam, lazım olan yerlərdən səsinizi atacam, mən də sizə qarşı eləyəcəm onu. Mənim arxamca, mənim əgər Pərvinə sözüm varsa, mən canlı yayımda Pərvinin üzünə deyərdim. Pərvinlə... Qadınla mənim nə ədavətim var ki, mən gedim video hazırlatdırım, pul xəşdiyim. Mən sizin kimi şərəfsiz deyiləm, gedim pul xəşdiyim, ban vurdurum. Mənə maraqlı deyilə, burada ban gedəcək başqa profilimə. Pərvin, üzr istəyirəm. Pərvin, TikToka əlaqəsi olmayan, bax bir şey yeri gəlmişən qəşən qaydaq. TikToka əlaqəsi olmayan adamlar, TikTokda kənarda durub baxan insanlarla birlikdə, TikTokdakıları bir-birinə vurdurmaqla kənardan... O adamlardan istifadə eləməklə, ondan buna, sən bunu dedin, bundan buna, bu bunu elədi. Hansı ki o insan bəlkə də mənə baxıb o sözü ona deyən, burayla heç bir əlaqəsi yoxdur. Amma bizi hamı tanıyır Pərvin. Əlbəttə. Mən buradan bir daha deyirəm. Kimdirsə o? Deyir ha. Bax, mən Azərəm, studiyam buradır. Yerləşdiyim yerimdə konumu hamıda var. Nəslimi, kökümü, ailəmi, nüfuzumu, yaşayış tərzimi hamı bilir. Yıxsın, desin ki, o sözü mən Pərvinə demişəm. Amma deməyənə qədər nakişisən. Yetərlidir. Yetərlidir. Tamam. Haçan yığar, əsaslandırar. Bax, bax, bu şeylər var ha. Bu iminlə, bu nakişidir. Artı öpürəm səni, brat. Bu ant məsələsidir. Kişi and içməsə, andı qoy qırağa. O qədər belə... Sərist belə, sərbəst belə, qəşən rahatlıqla göstəriblər ki, ona inanmamaq mümkün deyil. Çıxaq göstər də bilə. Yox, mən sən deyirəm, mən ona əldə baxmışam. Və orada sənin adın yazılmışdır. Yaxşı, sənin haqqında da mənə bir dənə mesaj gəlib. Aha. Sənin də yazışmanı mənə göstəriblər. Səsin yox yazışmanı. Onda mən də onu görmüşəm. Onda mən də inanırım. Nə yazıblar? Mən sənə demişəm, deməmişəm. Yox, bəzi şeylər var ki, mən də deyirəm sənə. Mən sənə deyəcəm, demişəm adama yəni. Bəzən elə kəlmə işlədirsən, adam qıcıqlanır. Bu ikinci idi, at elədi. Yəni qıcıq. Neynəsən də sən beləsən də yəni. Mən içimdəki dedim. Neynəyə bununla barışaq? 100% barışmaq. Mən yəni olduğum kimi qəbul eləmək lazımdır. İki sözün götürək ki, Pərvindir də yəni. Niyə götürürsən? Daha o boyda daha həngamə, qırğın, qiyamət. Hə, yaxşı yadmadışdır. Mən səndən bir də niyə xoşuma gəlmədi? Biraz da sənə düşmən oldum. Ondan sonra biraz...